İstiyorsun size biraz İmmigometos kasa hakkında da malumat vereyim. Bayağı dediğim gibi 12 yaşım olan da İsveçli mektebinde dil öğrenmeye başladım ve benim hevesim demek olar ki sıfır idi artık ve o heves sıfırdan 10 ballık şkalayla 10 veya da deyelim ki 15 yıldı. Ve ben hatta 12 yaşında karar verdim ki ben özüm İngiliz dili müellimi olacağım ve İngiliz dili müellimini sevmeyen talebelere sevdireceğim. Bugün ben İngiliz Beynalxalq Dil Mərkəzinin İsveçre Dil Mərkəzinin Azərbaycandakı yegane temsilcisiyim. İngilizce'de harici dilleri öz ana dilinizi öğrendiğimiz gibi öğrendirik. Bu ne demektir? Siz doğulanda öz ana dilinizi öğrenende valideynleriniz bu dili size tercüme edilirler. Uşak dilinle. Hayır. Valideynleriniz size müxtəlif hizmetleri göstere göstere başa salırdılar ki alma nedir, armut nedir, yerimek nedir, kaçmak nedir ve siz 2-3 yıl ərzində artık o dildə dil açmağa başladınız. Bəs niyə onda biz xarici dilləri tərcümə ilə öyrənirik? İngilizce metodikasında dili əvvəlcə eşidərək, sonra danışaraq, oxuyaraq və yazaraq öyrədirik. Artık tələbələrimiz 2-3, maksimum 1 ayda fərqi görürlər. İnanırız ki, əzbərçiliklə dil öyrənmək mümkün deyil. Dili yalnız tələbələrə sevdirərək öyrənmək mümkündür. Gəlin sizə iki tələbəmizin hekayəsindən də danışım. Tələbələrimiz biri hətta buradadır, bizi dəstəkləməyə gəlir. Zəhmət olmasa mehri gələrdir. Mehri aşağı sinifdən bizi mərkəzə gəlmişdi. Baxmayaraq ki, o səhvət mühəmsə bir və yaxud iki il ərzində ingilis dil öyrənirdi. Lakin danışa bilmirdi. Düz 1-2 aydan sonra Mehri artık İngiliz dilinde başladı öz fikirlerini ifade etmeye. Hatta mektebi, okumağı, müəllimlerini sevmeyen Mehri bugün İngiliz dili müəlliməsi olmak istiyor. Bunu biz yine de İngiliz-Gönetörkasına borcluyuz. Çünkü bizim esas birinci mektedimiz tələbələri həvəsləndirməkdir. Onlara dili, tədrisi, təhsili sevdirməkdir. İkinci mektedimiz artık onlara İstədikləri, ürək istədikləri dili öyrətməkdir. Çünki biz inanırıq ki, əgər tələbələr dilin seçsələr, müəllimi seçsələr, orada olduğu mühiti seçsələr, artıq onlar məcburi deyil, öz istəkləriylə bu dili öyrənəcəklər. Xüsusi unikal İngiliz sayəsində isə uşaqlar heç bir əzək çəkmədən, əzbərçilik olmadan, oynayaraq, oxuyaraq, əylənərək xarici dilləri qısa zamanda öyrənirlər. Mehri artıq 4-cü səviyyədədir, intermediate səviyyəsində. Gələn il artıq lazım olacaq IELTS imtahanlara. Baxmayaraq ki, yaşı çox kiçikdir. Neçəsini doğurdu Mehri? 6-cı sinif doğur, artıq o xarici imtahanlara demək olar ki, hazırdır. Mən bütün burada olan tələbələrə uğurlar arzulayıram. Və özünüzü inanın, əgər kimsə sizə həyatınızda deyib ki, sizin dil öyrənmək bacarığınız yoxdur, burada iki faktor var. Ya o insan sizə özü dil öyrədə bilmir, ya da heç özü öyrənə bilmir, ona görə sizi həvəsləni salır. Dil elə bir bacarıqdır ki, hər kəs öyrənə bilər. Bir şey həmişə yadınızda saxlayın. Öz ana dilinizdə danışa bilirsinizsə, başqa ürəyini istəyən bütün dillərdə də düzgün metodika sayəsində danışa bilərsiniz. Özünüzə inanın, xarici dilləri öyrənin və inşallah sizin hamınızın qabağında yeni fürsətlər açılacaq. Hər kəsə uğurlar arzulayıram.